Vicdan Hakkı serialından tanıdığımız aktrisa Çimnaz Sultanova Instagram hesabının hikaye bölmesinde yeni paylaşım edib. Biqaz son haber aza istinadən haber verir ki, cazibədar aktrisa bu dəfə özünü fərqli formada çəkib. Gülləçəkləri ilə bəzədilmiş vannada duş qəbul edən aktrisa şampan və gilə meyvə ilə jakuzi otağını bəzəyib. Sözü gedən görüntüləri təqdim edirik.